Salam, hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Dünya gündəminin ən maraqlı xəbərləri ilə yenidən qarşınızdayıq. Mən də hər kəsi ürəkdən salamlayıram, xoş gördük deyirəm, diqqətiniz bizdə olsun, keçid alıram xəbərlərinizə. Belarusda deputatlar dövlətə xəyanətə görə ölüm cəzası hökmünə səs veriblər. Bu barədə ölkə parlamentinin aşağı palatasının mətbuat xidməti məlumat yayıb. Bildirilir ki, Belarus Milli Assambleyasının nümayəndələr palatasının deputatları cinayət məsuliyyəti haqqında məcəllələrdə dəyişikliklər edilməsi haqqında qanun layihəsini ikinci yekun oxunuşda qəbul ediblər. Qanun layihəsində cinayət məcəlləsinin dövlətə xəyanət maddəsinə ölüm cəzasının tətbiq imkanını nəzərdə tutan dəyişikliklər vəzifəli şəxs yaxud silahla qüvvələrin üzvü statusunun aid olduğu şəxs tərəfindən dövlətə xəyanətə görə nəzərdə tutulur. Təşəkkür edirəm, davam edirik. Meksikanın qərbində yerləşən eyni adlı ştatın paytaxtı Kaliuma 2022-ci ildə dünyanın ən təhlükəli şəhəri olub. Ölkənin İctimai Təhlükəsizlik və Cinayət Mühakiməsi üzrə Vətəndaş Şurası qeyri-hökumət təşkilatının ekspertləri son reytinglərində belə qənaətə gəliblər. Məlumata görə, keçən il Kaliomada adam öldürmə nisbəti hər 100 min sakinə 182 olub. Bu, 300 min nəfərdən çox əhalisi olan dünyanın 50 ən təhlükəli şəhərini əhatə edən tədqiqatlara başladığımız 2009-cu ildən bəri 3-cü ən yüksək göstəricidir, deyə siyahının müəllifləri qeyd ediblər. Bildirilib ki, rekord 2010-cu ildə Meksikanın Ciudad Juárez şəhərində qeydə alınıb, həmin ildə şəhərdə 100 min sakinə 229 qətl düşüb. Növbəti xəbərimizlə davam edirik. Bir qrup azyaşlı Avstraliya Konstitusiya Məhkəməsində iddia qaldıraraq, hökumətdən iqlim dəyişikliyinə qarşı daha sərt tədbirlər görərək konstitusiya hüquqlarının qorunmasını təmin etməyi tələb edib. Hüquqşünas Mikhail Kremer Avstriyanın 2011-ci ildə iqlim qanununun 5-16 yaş arası iddiaçıları qlobal istiləşmənin həyat üçün təhlükə yaradan təsirlərindən adekvat şəkildə qorumadığını söyləyib. Xüsusilə, o uşaqların Avstriya konstitusiyasının təmin etdiyi nəsillərin ədalətliliyi hüququnun ölkənin iqlim qanunvericiliyi ilə pozulduğunu bildirib. Xəbərlərimiz davam edir. Növbəti xəbərə keçid alıram. Yaponiyanın Shizuoka prefekturasının Hamamatsu şəhəri sahilində mənşəyi məlum olmayan metal şar tapılıb. Onun diametri təqribən 1,5 metrdir. Pastan qəhvə ləkələri olan hamar səthə malikdir. Hər iki tərəfində deşikli çıxıntılar var. Polis şarın göründüyü yeri mühasirəyə alıb, yerli sakinlərə partlayış təhlükəsi barədə xəbərdarlıq edilib. Son günlər dünyanın müxtəlif yerlərində təyinatı məlum olmayan müxtəlif sferik obyektlər aşkar olunub. Belə ki, fevralın 10-unda Birləşmiş Ştatlar hərbçiləri Alyaska üzərində hava məkanında bir şar görüblər və bundan sonra onu vurublar. Obyekt 24 saat ərzində izlənilib və Birləşmiş Ştatların Kanada ilə sərhədində vurulub. Daha sonra Kanada və Birləşmiş Ştatlar hərbi qüvvələri ölkənin şimal-qərbindəki Yukon ərazisi üzərində hava hədəfini vurublar. Təşəkkür edirik məlumatın üçün və davam edirik növbəti xəbərimizlə. Almaniyanın bütün aeroportlarında xəbərdarlıq tətilləri başlayıb. Belə ki, işin dayandırılması barədə əvvəlcədən xəbərdarlıq edilib. Hazırda 7 hava limanının fəaliyyəti iflic olub. Həmin aeroportlar ölkənin hava yolu ilə sərnişin daşımalarının təqribən 65%-ni həyata keçirir. Artıq 2340 aviareysin ləğv olunduğu bildirilir. Bunun nəticəsində 300 minə yaxın sərnişin təyinat yerlərinə uça bilməyib. Tətil edənlər əsas tələbi hazırda tüğyan edən inflyasiya şəraitində əmək haqlarının və sosial müavinətlərin qaldırılmasıdır. Yerüstü xidmətlərin işçilərinin də bu tətillərə qoşulacağı istisna olunmur. Tətilçilərin planına həmçinin birgə mitinglərin təşkili də daxildir. Təşəkkür edirəm Aynur. Davam edirik. Rusiyanın paytaxtı Moskvanın mərkəzində atel və keçmiş yataxananın yerləşdiyi binada yanğın baş verib. Yanğın nəticəsində 7 nəfər həyatını itirib. Bu barədə isə Ölkənin Fövqəladə Hallar Nazirliyi məlumatı yayıb. Məlumata görə həlak olanlar arasında 2 uşaq da var. Yanğın 17 mərtəbəli binanın 5-ci mərtəbəsində başlayıb. Ehtimal olunur ki, binanın əvvəllər yataqxana olmuş, sonradan isə yaşayış fonduna verilmiş hissəsində sakinlərdən biri dəhlizdəki əşyaları yandırıb, bu səbəbdən baş verib. Bundan sonra alov 100 kvadrat metr sahəni bürüyüb. Belə, hörmətli tamaşaçılar, bu da sizə çatdıracağımız sonuncu xəbərdir. Yenidən görüşmək ümidi ilə sizinlə sağlaşırıq. Salamat qalın, özünüzü qoruyun. Hələlik.